Azərbaycanda 2022-2023-cü tədris ilinin başlanmasına təxminən bir ay vaxt qalıb. Bu günlərdə valideynləri narahat edən əsas məsələ məktəbli formalarıdır. Cari ilin mart ayında Başnazir Əli Əsədov dövlət ümumtəhsil müəssisələrində təhsil alanların geyim formalarının təsvirlərini təsdiq edib. Qərarda qeyd edilib ki, 2022-2023-cü tədris ilində şagirdlərə ötən dərs müddətində istifadə etdikləri formalarını geyməyə icazə veriləcək. Elm və Təhsil Nazirliyinin şöbə müdürü Orxan Abbasovun sözlərinə görə təklif olunan forma seçimi hər bir məktəbin daxili qərarına əsasən müəyyən ediləcək. Seçilən məktəbli formaları 3 il ərzində işləy olacaq. Yalnız 3 il sonra məktəb digər forma növünü seçə bilər. Məktəbin pedaqoji şurasının qərarı ilə seçilir. Yəni bu kollektiv qərar olur və pedaqoji şura da bu qərarı verdikdə təbii ki məktəbin valideyn komitələri ilə valideynlərlə də müəyyən məsləhətləşmələr. İndi bunun bir neçə forma diləmək olar, istər sorğu vasitəsilə, istər görüşlər vasitəsilə, yəni valideynlərin də rəyi alınmaqla vahid formaya keçid prosesi başlayacaqdır. Hazırda qış və yay modelləri nəzərə alınmaqla 4 rəngdə forma nümunələri təklif olunub. Və bu 3 il olmasının da əsas səbəblərindən biri məhz bəzən formaların bir neçə il, belə desək də, şagirdlər tərəfindən geyinilməsidir. Ona görə bu həm də imkan verəcək ki, məktəblərin çevik dəyişikləri olmasın, ən azından 3 il formadan istifadə eləsin. Bir də çoxlu valideynlərin sualları olur ki, bəs əgər şagird tədris ili müddətində yer dəyişmə edərsə, bu zaman nə baş verir? Bu zaman heç bir şey baş vermir. Yəni, şagird əvvəlki forması nədirsə, o formasını yeni məktəbində də tədrisini davam elətdirə bilər. Yeni tədrisində az vaxt qalsa da məktəbli forması istehsalçıları bu məsələdə narahatlığı əsas görmürlər. Bildirilir ki, Azərbaycanda lazımi qədər məktəbli forması istehsal edilir. Bu sahədə ölkənin aparıcı müəssisəsi olan Bakı Tikiş və Açıq Səhmdar Cəmiyyətinin satış üzrə müdiri Etibar Əzimov hazırda quruma yeni parçalar gətirildiyini və formaların tikişinin sürətli davam etdirildiyini bildirdi. Avqustun 15-dən etibarən məktəbli formalarının satışına başlanılacaq. İlkin mərhələdə 15-20 min formanın satışı nəzərdə tutulub. Məktəbli formalarının qiymətləri isə satışa çıxarıldığı zaman daha dəqiq bilinəcək. Qiymətlərin müəyyənləşməsində daşınma xərcləri, vergilər, rüsumlar da rol oynayacaq.